bağışlayan və mərhəmmətli Allahın adı ilə. Bəzi adamlar oruz tutmanın sağlamlığa zərərli olduğunu söyləyirlər. Halbuki Allah Taala insanlara zərərli olan bir şeyi əmr etməz. Az yemək və oruz tutmaq bədənin sağlamlığı üçün çox önəmlidir. Zəkat verən malını ziyandan qoruduğu kimi, oruz tutan da bədəninin zəkatını ödəmiş olur. Oruz tutan bədən təmirə gedən maşın kimidir. Daxili orqanları bürüyən əlavə yağlar gedir, orqanizmin gücü çoxalır, gümrahlıq artır. Mədənin, böyrəyin, ürək və qaraciyərin xəstəliklərə qarşı müqaviməti sürətlənir. Orclu ikən onlar bir neçə saat istirahət edir, qidanın tamamilə həzm olunmasına köməklik göstərir. Bu səbəbdən də mədə də bir müddət dincəlir. Qanın həcmi azaldığı üçün təzyiq düşür və ürək rahatlanır. Orucun damarın fəaliyyətinə də çox faydası var. Belə narahatçılığı olanlar təkcə Ramazanda deyil, başqa aylarda da oruc tutmalıdır. Çox yeyən çox yatır. Çox yatanın da vaxtı boşa getmiş olur. Həmçinin sərt və daş ürəkli olur. Hər zaman tox olanlar isə şəfqətsiz və mərhəmətsiz olur. Az yeyənlər sağlam qalır və xeyli qənaət etmiş olur. Orucun səbir, şükür, nəfs tərbiyəsi kimi digər ibadətlərlə də bağlılığı var. Necə ki, hədis-i şəriflərdə buyurulur, oruc səbrin, səbir də imanın yarısıdır. Allah oruc və ibadətlərinizi qəbul eləsin.